Yeni Günəşli qəsəbəsində Fatimə Zəhra məscidinin dindarlarının Qədirxan bayramı münasibəti ilə keçirdikləri tədbirdə çıxış edən Höccətül İslam və Müslümin Hacı Lüfqar Mikayılzadənin nitqi tədbirə gələn mömin və möminələr tərəfindən böyük maraqla qarşılanıb. O nitqində Qədirxan hadisəsinin tarixindən və hazırda Azərbaycanda çox böyük rezonans doğuran hicab problemindən danışıb. Hicab bizim namusumuzdur. Hicab yəni ana, qızımız, bacımızın başına bağlanan yaylıq. Kim buna parmağı uzadarsa onun kolunu kesmeliyik. Ve keseceğiyle Allah'ın kömeğiyle. Bu bizim namus meselemiz. Hiç kimin hakkı yoktur diye ben kenara çekilirim. Onlar Aleyhisselam'ın vilayetini o gün müdafiye ederdiler ki bugün hicabı müdafiye edildi. Onlar Kerbela'da İmam Hüseyin'in taraftarı olardılar ki bugün hicabı müdafiye edildi. Biz lazım olarsa Kerbala məktəbini burada göstərəcəyik Allah'ın köpəyə. Höccətül İslam və Müslümin Hacı Lüfqar Mikayılzadənin nitqi böyük marağa səbəb olduğu üçün bu çıxışı tam olaraq sizlərə təqdim edirik. Biz də öz növbəmizdə bu mübarək bayram münasibəti ilə ilk növbədə İmam Zaman ağanın, sonra siz əziz mömin, Əhl-i Beyt-i Aşiqlərini təbrik edirik. Allah-u Teala bizi Qurandan, Əhl-i Beyt-dən, Qədirxumdan ayrı salmasın. Öz xüsusi təşəkkürümü bildirirəm məclisin iştirakçılarına və burada zəhmət çəkən qardaşlarıma, xüsusilə məclisi təşkil olunmasında ümdə zəhməti olan qardaşımıza və burada söhbət edən, məclisi zinətləndirən ruhani və şair dostlarımıza xüsusi təşəkkürümüzü bildirir. Allah-u Teala həmişə onları Əhl-i Beytin davamçılarından, ardıcılarından qərar versin. Uzun uzad danışmaq fikrimiz yoxdur. Məclis çox nurani bir məclisdir. İnşallah başqa proqramlarla məclis öz ziyinətini tapacaqdır. Qədirxan barəsində danışmaq çox çətindir. Amma çox əhəmiyyətlidir. Bu barədə danışmaq üçün geniş, uzun uzadı söhbətlərə ehtiyac vardır. Bizim də burada o fürsətimiz yoxdur. İki əhəmiyyətli məqam vardır burada. Birinci ondan ibarətdir ki, həm Peyğəmbərimiz, həm Əli Əleyhisselam, həm Quran-ı Kerim Qədirxumdan sonra nə baş verəcəkdirsə əvvəlcədən demişdir. Bu çox əhəmiyyətli bir məqamdır. Yəni belə deyildi ki, Peyğəmbərimiz Quran-ı Kerim Qədirxumdan sonra nə baş verəcəkdirsə, sahabələrin bir qismi hansı mövqeyi tutacaqdırsa, Allah onu deməmiş olar. Peyğəmbərimiz hədisində deyirdir, Əntə minni mənzilətə Harun min Musa, illə ənəhu lə nəbiyyə bəd. Sənin nisbətin mənə Harunun Musaya olan nisbəti kimidir? Yəni, siz müsəlmanlar gedin Samirini axtarın. Gedin Samirini axtarın. Əli Harundur. Mən sizə tanıtdırdım Əlini. Əli Harundur gedir Samirini axtarın. Və konkret qısa deyirəm ki, Quran-ı Kerimdə Samiri barəsində olan ayələr və müxtəlif surələrdə onların təkrar olunmasının əsas səbəbi bu məsələni açıqlamaqdır. Allah-u Teala Quranda buyurur ki, Samiri Musa Peyğəmbər gedəndən sonra insanları necə azdırdısa, orada insanların xilaskarı Harun idisə, azdıran da Samiri idisə, Peyğəmbərimizdən sonra da insanların hidayətçisi, İnsanları yol göstərən bəllidir. Açıq aşkar sizə demişəm, amma Samirini özünüz tapmalısınız. İmam Sadiq ağaya buyurur ki, əvvəlincisi Zov idi, ikincisi Samiri idi. Daha onları imamlar şərh edirdi. Quran-ı Kerimdə buyurur, daha ayələrin hamısını oxumuram.
Taha suresinin 95. ayasından 100. ayasına kadar Samir'in ehvalatı izah olunur. Sonra Allah Teala buyurur: "Men a'rada anhu fe innehu yahmilu yawmal kıyameti vizra." Herkes bu hadiseden, bu hikayeden netice çıkartmazsa o kıyamet gününde büyük mesuliyet taşıyacaktır. Bütün ehl-i sünnet alimi bu ayadan keçerler. Samir'in ehvalatı bize ne ayeti var? Ne netice çıkartmalıyor burada? Peygamber buyurdu ki, kıyamet günü sahabelerin bir kısmı cehenneme aparanda diyeceğim, Rabbi Seyhabi, Seyhabi, Perverdigar Rablar benim sahabelerimdir. Bukhari, Müslüm, bütün ehl-i sünnet müteber kitablar bu hadislerle nakledildiler. Akı bunlar sahabelerimdir, ara gidildiler. Nida gelecek, la tedri ma ahdathu ba'dak. Bilmirsen senden sonra bunlar neler ediyorlar. Bunlar neler ediyorlar. Bu bir ehemmiyetli məqamdır. Çok ehemmiyetli məqamdır. Geniş ve etraflı Allah Teala bu barədə hem Kur'an'da hem Peygamberimizin hədisində izah edilir. Burada ikinci ehemmiyetli məqam ondan ibarətdir ki, biz həmişə bunu düşünürük ki, əgər biz Kərbəlada olsaydık, Əli Aleyhisselamın kənarında Qədirxum hadisəsində və ondan sonra olsaydık, Əhl-i Beyti müdafiə edərdik. Hamımız bu fikirlə yaşayırıq. Bəzən də ağlayırıq. Xüsusilə Kərbəlanın aşurasında və 10 gündə Məhərrəmdə bu eşqlə, bu məhəbbətlə gözyaşı dökürük. Amma bunu adətən unuturuq ki, bugün də bizim Kərbəlalarımız vardır. Bugün də bizim boynumuza bəzi məsələlərlə bağlı məsuliyyətlər gəlir. Əgər o gün xanım Zəhra qapı-qapı düşdüsə insanlara Əhl-i Beyti müdafiə etmək, vilayəti müdafiə etməyə çağırdısa, bugün də o məsələ vardır. Bir gün xanım Zəhranın məscidi idi, xanım Zəhranın məscidinin müdafiə ehtiyacı var idi. Əgər bugün xanım Zəhra məscidini müdafiə etmirsə biri, o yalan danışır deyir mən Qədirxumda və ondan sonra Əleyhisselam müdafiə edərdi. O yalan danışır Kərbəlada İmam Hüseynin deyir tərəfdarı olardı. Yalan danışır. Orada ki ölüm var idi. Orada ki her şeyi vermek var idi. Burada bir tane dayanay var ya yoktur. Yalan danışır o şahsler ki deyirlər biz Kərbəlada İmam Hüseyin'i müdafiə edərik. Edərdik. Bugün hicabı müdafiə etmirlər. Bugün gizlənirlər. Yalan danışırlar. Hicab bizim namusumuzdur. Hicabın bizim namusumuzla əlaqəsi vardır. Hicab yani ana. Kızımız, bacımızın başına bağlanan yaylıq, onun namusudur, bizim namusumuzdur. Kim buna parmağı uzadarsa onun kolunu kesmeliyik. Ve keseceğiz de Allah'ın kömeğiyle. Hiç kim özüne cesaret verebilmez ki durup bugün Azerbaycan'da bizim hicabımıza parmağı uzadar. Hem de olsun Allah'a, hem de olsun Allah'a ki bizim bugün o gücümüz vardır belə melunların, siyonistin nümayenelerinin, Siyonist nökərlərinin qabağında duraq və öz haqqımızı müdafiə edək. Xanım Zəhranı müdafiə edək. Biz lazım olarsa Kərbəla məktəbini burada göstərəcəyik Allahın köməyi ilə. Bu bizim namus məsələmizdir. Heç kimin haqqı yoxdur deyə mən kənara çəkilirəm. Yalan danışır onda Məhərrəmdə. Yalan ağlayır Məhərrəmdə o. Hətta dini də biri yoxdursa onun da qeyrətinə toxunmalıdır bu məsələ. Bu qeyrət məsələsidir. Siyonistler oturup orada hüküm verirse, burada bazıları icra edirse, biz ona sükut etmemeliyiz. Ali Aleyhisselam'ın yanına geldiler, Siffin döşünde dediler, suyun kabağını alıblar. Biz ne ediyoruz, susuzuz. Ağa buyurdu, yaş bahar rical, havalar rical. Kişi okşayanlar, kişi olmayanlar, benim üstüme niye gelip suyuz? Bir deste insan suyun kabağını alıpsa, siz suyun kabağını açabilirsiniz, benim üstüme niye gelip suyuz? Siz kişi suyuz ya yok. Necədir kişiyə deyə bilərlər sən uşağın başından icabı açıqına? Bu çox əhəmiyyətli bir məsələdir. İnşallah Allahın köməyindən öz cavabını alacaqlar. Necə xanım Zəhra məscidin sökülməsi məsələsində cavabını aldılar. Və yəm kuruna və yəm kurullah və Allah xayrul makirin. Onlar tədbir tökürlər, Allah da tədbir tökür. Allahın yaxşı bəndələri vardır, Allahın yaxşı möminləri vardır. Onlar öz imanlarını ortaya qoyacaqlar. Onlar bugün onlar Aleyhisselam'ın vilayetini o gün müdafiye ederdiler ki bugün hicabı müdafiye edebilirler.
Onlar Kərbəlada İmam Hüseynin tərəfdarı olardılar ki, bugün hicabı müdafiə edirlər. Yoxsa onlar ki, hicabı müdafiə etmirlər, yalan danışırlar, biz Əli Aleyhisselam müdafiə edərdik, ya hicabı müdafiə edərdik. Bu ikinci əhəmiyyətli məqamdır. Yəni, bir qisim səhabələr durdular, vilayəti inkar etdilərsə, digərləri sükut etdilərsə, hər kisi birdilər. Hər kisi birdilər. Rivayətdə də vardır, danışmayan şeytanlar, Peyğəmbər buyurur. Onlar ki, haqqı müdafiə etmirlər, danışmayan şeytanlardır. Onlar ki, vilayətə asi çıxdılar və bir qismi də sükut elədilər, onlar İslam səhifəsindən silindilər, Allahın bəndələrinin sırasından çıxdılar. Allah buyurur: "Minel mu'minina ricalun sadaqu ma ahadullu alayh. Fe minhum man qada nahbe ve minhum men yentazir ve ma abadtu tabdila." Allah'a, Allah'la ahd bağlayan müminlərin bir qismi kişi qaldı. Bir qismi öz əhdlərinə sadiq qaldılar. Onların bəziləri dünyasını dəyişiblər, bəziləri sadiqdilər. Bəziləri dünyada yaşayırlar. Ve ma abadtu tabdila. Onlarda təbdil, dəyişiklik baş verməyir. Peyğəmbərdən sonra dəyişiklik baş verdi. Peyğəmbər dövründə də baş vermişdi. Deyirlər ki, Allahla əhd bağlamışdılar, onların əksəriyyəti dəyişdilər. Onlar ki, indi bugün Allahla əhd bağlayıb, bu məsələlərdə bilinir. Bu məsələlərdə bilinir, mömündür, ya mömün deyil. Allah istəyini müdafiə eləyər. وَلَوْ شَاءَ اللَّهُ لَنْ تَصَرَ مِنْهُمْ Peyğəmbər surəsinin 4. ayəsində buyurur. Allah deyir, mən istəsəm qisas alaram. وَلَاكِنْ يَوْلَوْ بَعْضُكُمْ بِبَعْضُ Mən sizin bir qisminizi bir qisminizdən imtihan edirəm. Mən istəsəm qisas alaram. Sizin özünüzü mən imtihan edirəm. Allahu Ekber deyirsən. Allaha deyirsən, mən sənin bəndənəm. İyyəkə nəstəin deyirsən. Səndən təkcə kömək alıram. Sənə ibadət edirəm. Göstər yenə. Göstər kimə ibadət edirsən. Bu ikinci tərəfidir. Qədirxumun ikinci tərəfidir. Əli Aleyhisselam qapı-qapı düşdü. Xanım Zəhra. Həmən insanlar ki, Qədirxumu müşahidə etmişdilər, onlardan kömək istədi. Çoxları gəlmədi. Həmən səhnələrdir. Bunun ikinci tərəfidir. Allahdan arzumuz budur, Allahdan istəyimiz budur ki, Allah bizə Qədirxumu həqiqi başa düşən insanlardan qərar versin. Pərvərdigara, bizi Qurandan, Əhl-i Beytdən ayırma. Bizi Əhl-i Beytin həqiqi ardıcılarından qərar verginə. Bir daha bayramımızı təbrik edirəm. Allah-u Teala İslamın, imanın, ixlasın bayrağını günbəgün uca eləsin. Və səlamu aleykum və rəhmətullahi və barakatuh.